Neft ölkəsində yaşadığımız halda biz qaz tapıb işlədə bilmirik. Biz sizə məlumat ötürürük də, araşdırın, sizin məmurlarınız öz başınalıq edir. Niyə görə şöçükə 500 manat pul alınıb, amma qaz verilmir? Bir müddət öncə kanalımıza xırdalan şəhər sakini Rəfilə Ağayeva tərəfindən şikayət videosu daxil olmuşdu. Vətəndaş yaşadıqları binada qaz xəttinin olmasına rəğmən qaz verilməməsindən şikayətçi idi. Video sujet kanalımızda yayımlandıqdan bir müddət sonra məsələ aidiyyatı qurumlar tərəfindən diqqətə alınıb və problem qısa zamanda həll olunub. Bina sakinləri isə bu dəfə sevinclərini bizimlə bölüşərək kanalımıza təşəkkür videosu göndəriblər. Həmin görüntüləri təqdim edirik. Mən Ağayeva Rəfilə, Xırdalan şəhəri Füzuli küçəsində bina sakinləri adından kanal 13-ə müraciət eləmişdim ümumi qaz problemi haqqında. Çox təşəkkür edirəm kanal 13 ailəsinə. Bizim problemlərimizi işıqlandırdı və problemimiz həll olundu. Artıq biz qazla, bizim bina qazla təmin olundu. Mən insanları problemlərini işıqlandırmağa çağırıram. Qorxmasınlar, cəsarətlə problemlərini işıqlandırsınlar, haqlarını tələb eləsinlər. Yəni, mən onları cəsarətli olmağa dəvət edirəm ki, buyursunlar, kanal 13 təmənnasız hər bir problemləri işıqlandırmağa hazırdır. Allah razı olsun. Allah sizdən də razı olsun, anam məlumdən də razı olsun ki, bizim problemimizi həll elədi, işıqlandırdı bancı. Çox sağ olsun, Allah ondan razı olsun. Biz öz təşəkkürümüzü bildirin, bütün bina sakinləri adından, öz adımızdan çox sağ olsunlar ki, bizə dəstək oldular, kömək oldular, sağ olsunlar, çox-çox təşəkkür edirik. Mən də bunları hamısına qoşdum, eyni sözləri deyirəm, təşəkkür edirik. Təşəkkürlər kanal 13. Təşəkkürlər.